Qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyinin rəhbərliyi Ankarada Türkiyə Daxili İşlər Nazirliyində, Vətəndaş Cəmiyyəti ilə Əlaqələr Baş İdarəsində və Türkiyə Qızıl Aypara Cəmiyyətində görüşlər keçirib. Türkiyə Daxili İşlər Nazirinin müavini Mehmet Ersoy ilə keçirilən görüşdə Azərbaycanda vətəndaş cəmiyyətinin inkişafına dövlətin verdiyi dəstək, Türkiyə ilə bu sahədə əməkdaşlığın perspektivləri, gələcəkdə birgə tədbirlərin və layihələrin faydası haqqında fikirlər mübadiləsi aparılıb. Sonra agentliyin rəhbərliyi Vətəndaş Cəmiyyəti ilə Əlaqələr Baş İdarəsində olublar. Görüşdə qonaqları maraqlandıran suallar cavablandırılıb. Agentliyin icraçı direktoru Aygün Əliyeva Azərbaycanda və Türkiyədə QHT-lərlə məşğul olan aidiyyəti qurumlar arasında dialoqun, əməkdaşlığın və birgə fəaliyyətin əhəmiyyətini vurğulayıb. Türkiyə Qızıl Aypara Cəmiyyətində keçirilən görüşdə cəmiyyətin rəhbəri qonaqlara təşkilatın tarixi, iş prinsipi, layihə və proqramları, müxtəlif ölkələrdə, o cümlədən Azərbaycandakı fəaliyyəti barədə geniş məlumat verib.